Cənab Prezident, tədbir görün. Bunlar qanunu oğru ediblər. İlqar Səadətovdan şikayət. Salam aleykum. Suraxanı rayonu Hövsan qəsəbəsi Bağlar torpaqları. Bax, çəkdiyim bu torpaq bizim ailəyə məxsusdur. Qaynanam 40 il zavodda işləyib, marojna zavodunda. Sonra neçə il növbədə dayanıb bu torpağı ona bağ kimi hədiyyə ediblər. 40 il zəhmətinə görə bu torpağı ona hökumət sənədli bu torpağı ona bağışlayıb, müqavilə ilə. Bu torpağın arxasında gördüyünüz torpaqlar isə prokuror İlqar Səadətova məxsusdur. O insan mənim torpağımı zəbt edib. Gördüyünüz ağacları hamısını o əkib. Mən də bu videoda dediyim sözler özümden çıxartmıram. Hər şey sübutlarım var. Hamısına ses yazmalarım var. İlqarla. O torpaqları hamısını öz dediyinə görə başka adamların adını alıb. Deyir, sənin torpağı da alsam başka adamın adını alacağım. Sən nə gizlədirsən ki, nə pulları gizlədirsən ki və hardan bu pulları qazanırsan ki, bu qədər torpağı əldə edirsən. Elə ancaq bu Hövsan qəsəbəsindən gedir söhbət. Gör başqa yerdə sənin nələrin var. Öz dediyinə görə bu ağaclara 45 min pul xərcləyir. Ay prokuror, sənə bu 45 min, sən əgər həyətin qabağına 45 min pul xərcləyirsənsə, həyətin qabağında əkdiyin ağaclara 45 min pul xərcləyirsənsə, bu pullar sənə hardandır? Hamısını məndə ses yazmalar var, o insanla danışıqlarım. O insan məndən bu torpağı istədi, çox ucuz qiymətə, mən də ona satmadım. Elə danışıqlarımızda da var ki, deyir ki, mən bilirəm sənin çıxarışını necə ləğv edəcəm, hədə qorxuyla, özü də ki, illərdir korrupsiyada işləyib və məndən şikayəti özü yazmayıb, 4-5 dənə burada geçmiş pensionerlər və prokurorlar onların adıyla, indi onlar vəkil işləyirlər. Onların adıyla şikayət yazıb, ancaq özü zənglə hər şeyi həll edir. Məni korrupsiya çağırdılar. Yoldaşım migren xəstəsidir. Məcbur onda ki, o da gəlsin. Dedim, gələ bilmir, xəstədir. Deyir, onda məcburi gətirmə edəcəyik. İlqar bəy, mən sənə bunu bağışlamayacağım. Belə şeyləri sənə bağışlamayacağım. Səndə nə Azərbaycan qanı var, nə müsəlman qanı var. Sən bilmirsən, belə şeylər nə deməkdir. Məktublar yazmışam. Cənab Kamran Əliyevə, Dövlət Təhlükəsizliyi Xidmətinə, Prezident Administrasiyasına, xanım Mehriban Əliyevə, Cənab Prezidentə, hər yerə məktublar yazmışam. Qoy səninlə məşğul olsunlar ki, sən bu vari dövləti hardan əldə etmişsən. Deyirsən, mənim indi pulum azdır, mən Çindən bahalı maşınlar sifariş vermişəm. Qoy səninlə maraqlansınlar. Vəzifəndən sui-istifadə edib mənim torpağımı əlimdən alırsan. Deməli, yaşıllaşdırmaya sənəd göndərirsən, Torpaq Əmlak Komitəsinə sənəd göndərirsən. Güya ki, cinayət iş açılıb faktla üzrə. Ancaq sənədin üstündə nə qol var, nə möhür var. Korrupsiya bu ilə məşğul olmalıdır. Eşən orucu, bu ilə məşğul olmalısınız. Mənim işimlə yox. Kasıba bir dənə torpaq verilib, onu da tutub əlindən almaq istəyirlər. Bu İlqar Səadətova da cavanlarımızın qanı bahasına, şəhidlərimizin canlı bahasına alınmış Laçın rayonuna prokuror təyin ediblər. Sizcə bu insan, nəfsinə sahib durmayan insan, Laçın rayonu tezə qurulmuş rayondur, tezə strukturlar qurulan rayondur. Orada nə edə bilər? Nələri qura bilər? Özünüz başa düşürsünüz. Nədən gedir söhbət? Mən bu videonu yazmaqla bildirmək istəyirəm ki, bizim səni İlqar vəzifəyə təyin edən adam var, cənab var. Necə təyin edibsə, o görə də səni vəzifədən çıxarda bilər. Cənab Prezident də
belə şeylərə pis baxır ki, məmurlar öz vəzifələrindən sui-istifadə edib vətəndaşları incitsinlər. Vəkillər kollegiyasında yazacağım, o 4-5 nəfər pensionerləri, indi vəkil işləyənləri, onlar barəsində tədbir görülsün. Bundan sonra da videolar yazacağım, tezə faktlar üzə çıxa-çıxa hamısını yazacağım və ictimailəşdirəcəm hamısını.